bugün bizim hayatımıza alamətlər bunlardandır. Karğılar boy həsrətində olduğumuz və onun böyük bir hissəsi rayonumuzun ərazisində. Kür sayının üstündən körpü salınmasının həmişə həsrətində olmuşuq. Məhz bugün bizə nəsib oldu. Çox şükür Allahın böyüklüyünə. O, hörmətli prezidentimizin sayəsində. Hürmetli prezidentimizin sayesinde nesip oldu. Çünkü o Şirvan zonasının cavanlarının, ahsakallarının xayişini nəzərə alıb, buradan körpü tikilməyinin bugün təməl günü qoyulur. İlham Əliyev cənablarına öz təşəkkürümüzü bildirib. Sabarbat rayonunun kəndlərinin, şəhərinin adından ona təşəkkür edirik. Çünki əlamətlər gündür, tarixi hadisədir. Bu tarixi hadisəni mən sözlə ifadə edə bilmirəm. Vaxt olub ki, biz öz xəstələrimizi rayon mərkəzinə gətirincə, bərə butaydan o taya keçincə, xəstələrimiz dünyasını dəyişir. Məhz bugün bu xoşbəxtlik bizə nəsib olub. İlham Əliyevin səyi nəticəsində. Mən arzu edirəm, o xoşbəxt insan olsun. Onun ailəsi xoşbəxt insan olsun. Bütün dünya ölkələri içərisində ən irəlidə gedən prezidentlərdən olsun. Allah təala o qorusun. Amin. Demək, əvvəlki bəndlərdən çox fərqi var. Əvvəlki bəndlərdən fərqi ondan ibarət idi ki, əvvəlki bəndlər bilirsiniz ki, üstdən 4-5 metr evli, amma sonraki qurulan bəndlərin hamısı dibdən 25-30, üstdən isə 8 metr bəndlərin enidir və demək, daşqınlara qarşı demək, suyun saxlanması üçün bəndin hündürlüyü əvvəlki bəndlərin hündürlüyündən fərqli olaraq 1 metr, metr yarım hündürləndirildi ki, daha böyük su sərfinin demək keçirilməsinə nail olur. Bununla bağlı ümumilikdə Kür ətrafında bildiyiniz kimi ümumilikdə 600 kilometrə yaxın bəndlər artıq yenidən qurulubdur. Amma bu işlərin davam etdirilməsi gözlənilir. Böyük bir meliorasiya təsərrüfatı Açıq Səhmdar Cəmiyyətinin layihə üstü tərəfindən layihə hazırlanıbdır və layihə əsasən bəndlərin ümumilikdə yenidən qurulması nəzərdə tutulur. Həm birinci, həm ikinci xətt bəndləri. Eyni zamanda deyək ki, dağ çaylarında, Kür çayına qovuşan hissələrində dağ çaylarının demək, lildən təmizlənməsi məsələsi qoyulubdur və deyək ki, həmin layihədə ümumilikdə Kür çayı ətrafında olan nasoslu stansiyaların, stasionar nasoslu stansiyaların Kür ətrafından çıxarılması nəzərdə tutulur ki, bu da gələcəkdə baş verir, sellər gələndə, Kür çayının suyun səviyyəsi qalxanda həmin, deyək ki, nasos stansiyalar, əvvəllər stasionar nasoslar su altında qalırdı ki, bu da insanlara suyun verilməsində çətinlik törədir. Biz hesab edirik ki, bütün bu işlər görülüb qutarandan sonra həmin nasoslu stansiyalar qırağa çıxarılacaqdır və yeni müasir nasoslu stansiyalar qurulacaqdır ki, onlar su daşqını zamanı da olsa belə insanların su təminatı kəsilməsin və cəmaatın əkinli mütəmadi olaraq stabil su ilə təmin edə bilsinlər. Mahir Seyidov, Gəncə Körpü Tikinti İdarəsinin sahə rəisi. Biz Gəncə Körpü təşkilatı olaraq Səbəb rayonunun ərazisində gördüyünüz Kür çayı üzərində körpü tikintisinin inşasına başlamışıq. Körpünün tikinti müddəti bir ilə təyin olunmasına baxmayaraq biz çalışacağız ki, tikinti müddətini qısa müddətdə, yəni bu ilin axırına başa çatdıraq. Körpünün uzunluğu 153 metr, 7 gediş zolağının sayı 2, 8 aşırımlı, hər bir aşırımın uzunluğu 18 metr olmaqla 8 aşırımdan ibarətdir. Çalışacağız ki, tikintini qısa müddətdə texniki şərtlərə əməl olunmaqla tez bir zamanda təhvil verək. Yük götürmə qabiliyyəti nə qədər o zaman? Yük götürmə qabiliyyəti haradasa hər bir dayağa düşən yük 150-200 ton olmaqla 8 dayaqdan ibarətdir. 9 dayaqdan ibarət olduğundan haradasa 2000 tona yaxın yük götürmə qabiliyyəti. Sağ olsun. Buyurun.